Xoş gördük dəyərli dostlar. Hər vaxtınız xeyirli olsun Xırdalan şəhərinin əla bir yerindən salamlayıram sizi. Üç otaqlı həyət evimiz satışa çıxarılır. Bura Xudmani həyət hissəsidir, bax belə. Samovar da qoya bilərsən, kabab da çək, oturmalı stol da qoy. İstilik sistemi kombidir. Bax radiatorları görürsünüz, kombi. Evimiz əşyalı satılır. Bax giriş hissə buradır. 2-3 daşa yaxın kürsüdədir. Giriş hissəmiz bax bu hissədir. Bax belə bir hissədir. Bax piano ilə saxlayırlar, piano ilə. Doğrudan da piano ilə nə edirik? Saxlayırıq. Əla. Piano qalır evdə. Ev əşyalı satılır. Bax sanitar qovşaqları atdenlidir. Burada hamamıdır ayrıca. Görürsünüz. Burada ayaq yolusudur. Evimizin üst hissəsinə, patoloğuna baxın, bax yuxarı hissəsinə. Görürsünüz, taxtalarla işlənmədir. Şəxsi tikili evdir. Çox gözəl təmir olunub. Enli koridoru da var. Koridordan gəlirik bax bu hissədən. Bu hissədən gəlirik burada. Yataq otağıdır. Bütün burada hamısı mebellər bunlar. Çox dizaynlı mebellərdir. Evdə qalacaq. Çox gözəl yığılıb ha, bax bu ev. Həqiqətən taxtalarla işlənmədir. Üç otaqlı Xırdalan şəhərində Pajandan aşağı küçədə yerləşir. Burada isə uşaqlar üçün yataq otağıdır. Burada uşaq kravatı çıxacaq. Bax bu, bir dənə bu çıxacaq. Qalan əşyalar, şifanerdir, yataq dəsti, hamısı qalacaq. Burada qonaq otağıdır. Geniş belə bir qonaq otağıdır. Bu qonaq otağında nə çıxacaq? Bir dənə televizor. Bax bu televizor çıxacaq. Kondisioner, bu divan, stol, stul hamısı qalacaq. Qiymətə daxildir. Buradan da bunları çəkdik. Hə, keçək mətbəx hissəyə. Mətbəx hissədə xaladenik çıxacaq, televizor. Bir də televizoru çıxacaq, qalan əşyaları qalacaq. Bax bura onun mətbəx hissəsidir. Mətbəxi yeni yığılıb. Qiyməti də çox gözəldir. Buradan da girişdə, mətbəxdən çıxışda bax belə bir yeri var. Yayda oturub burada banka, balon bağlamaq üçün, meyvə, turşu, nə bilim, nə isə bağlayıb qışda azuqa yığmaq üçün bax orada da qaladovkası var. Burada qazıdır. Bax bu hissə onun qazıdır burada. Burada da yay mətbəxi deyək də buna. 2 minutkası da var. Doğrudan da gözəl bir variantdır. Qiymət 58 min manata. 58 min manata 3 otaqlı, gözəl təmirli bu evə kim sahib olmaq istəyirsə bizim əlaqə nömrəmiz səhifədə olacaq. Bizlə əlaqə saxlasın, bizi yığsın. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdarım izlədiyiniz üçün. Bir daha deyirəm, bax bu piano ilə də saxlatdıracağam inşallah. Sağ olun, minnətdarım izlədiyiniz üçün.